Verilişin baş sponsoru Kepes Hospital. Xüsusi sponsor Beta Çayları. Jurnalist Tahirə Məmmədqızı və müğənni Əli Mirəliyev. Tərəflər arasında qalmaqala səbəb olan nədir? Əli Mirəliyev studiyaya gələcəkmi? Narın bəyimin barışıq mesajına Vasif hansı cavabı verəcək? Kənanın xanımı Sevinç kameralarımıza nələr danışdı? Qan donduran hadisələrin təfərrüatları birazdan İlham Mirzəyevin təqdimatında Yaxşıya Doğru Verilişində. Salam dostlar, xoş gördük hamınızı. Bu günləri gözəl insanları görəndə daha da ürəyim rahat olur. Hamınızın müqəddəs cüməsi mübarək olsun. Müqəddəs cümədən istəmişəm, nə arzu niyyətiniz varsa ona nail olasınız. İşləriniz uğurlu, xeyirli, ruzulu, bərəkətli olsun. Allah xəstələrimizə şəfa versin və ailələri qorusun. Heç bir ailəni Allah gözü yaşlı qoymasın və heç bir ailənin qapısını bağlamasın, heç bir ailəni atasız, anasız uşaqları qoymasın. Bu müqəddəs cümədə hamınıza müsbət enerji ötürürəm ki, Allah hamımızın arzu niyyətlərini versin. Bundan artıq. Əziz ekspertlərimiz, xoş gəlmişsiniz. Hamınızı təqdim etmək istəyirəm. Nəzakət Məmmədova, bizim dəyərli aktrisamız. Nigar Bayramova, həkim estetik, saç qaş həkimi üzrə mütəxəssis. Xoş gəlmişsiniz. Fatma Hacıbəyli, Vəfa İctimai Birliyinin sədri, Abşeron rayonunun icra hakimiyyəti yanında İctimai Şuranın katibi və Arzu Fəracova, sosial ekspert, xeyriyyəçi xanım. Xoş gəlmişsiniz. Və bir də, mən özüm həmişə axıra saxlayıram onu, çünki o mənim canımdır, ciyərimdir, evimin içidir. Ona görə də yaxşıya doğru ekspertlər də yetişdiririk. Peyman Sadıqov, Xalq Xəbər.az İnformasiya Agentliyinin baş redaktoru. Xoş gəlmişsən. Əziz tamaşaçılarımız, sizə müraciət edirəm. Problemi olanlar, doğmalarını axtaranlar, çarəsiz özünü hiss edənlər, bir dostu, bir dərdini böləcəyi bir kimsəsi olmayanlar, bizə müraciət edin. Sizə bir zəng qədər yaxınıq. Onun üçün də qaynar xəttimizi xatırladıram. 055-254-5104 nömrəli telefonumuz. Bizə sosial şəbəkələrdən də yaza bilərsiniz. Yaxşıya doğru Instagram səhifəsi var. Mənim özümün İlham Mirzəyev official, yəni həmi TikTok, həm də Instagram səhifəm var. Yəni orada yaza bilərsiniz. Mənə onsuz da oxuyuram. Və əməkdaşlarımız, bizim Yaxşıya doğru proqramının bütün əməkdaşları, gözəl, qüvvətli, ondan sonra zəhmətkeş əməkdaşları bütün sosial şəbəkələri araşdırırlar, baxırlar. Yaxşı yazanı da... Yaxşı yazana da təşəkkür edirəm, pis yazana da təşəkkür edirəm. Əsas odur, fikrinizi yazırsınız. Yaxşı, pis, önəmli deyil. Biz sizin üçün çalışırıq və ona baxaraq nəticə çıxardırıq və öz hərəkətlərimizlə də nümunə olmağa çalışırıq. Dünənləri bizim komandamızın dəyərli üzvü Tahirə, jurnalist tam aparıcı Tahirə xanımın, Məmməd qızının deməli bir məsələsi ilə studiyada oldu, burada özünüz də bildiniz və özü açıqlama verdi. Təbii ki, mən aparacaq, mən qarışmıram belə işlərə. Özü açıqlama verdi ki, Əli Mirəliyev onun haqqında nəsə danışıb və Əli Mirəliyevi bura dəvət elədi. İndi verilişin sonuna qədər izləyin, görək Əli Mirəliyev bura gələcək, yoxsa gəlməyəcək və yaxud da nələr baş verəcək, onu siz biləcəksiniz birazdan. Keçirin Narın bəyimə, yenə də Narın bəyim.
kiçik məlumat vermək istəyirəm Narim bəyimlə bağlı. Deməli, Narim bəyim bizə müraciət edib ki, ailəsi ilə barışsın. Ailəsi ilə barışmaq istəyir, iki balasına qovuşmaq istəyir. Çox gözəl addımdır. Hərəkətini ancaq bir şərtlə anasından uzaq dayanmalıdır. Nə gün nə qədər o ana bunun arxasındadır, bu ailəsinə birləşməyəcək, ana imkan verməyəcək. Çünki ana istəyir ki, hökmranlıq eləsin ailədə. O da qeyri-mümkündür. Çünki o, baldızının qabağında hökmranlıq eləyə bilməz. Arvad olmaq istəyirsə, baldızın qabağında hökmranlıqdan getmirə söhbət. Bir dənə hökmran vardı, elə baldızdır da o. Dilbi şirin eləsən, vallahi o baldızın səninlə bir işi yoxdur. Əgər o baldız sənə olmaq istəməsə, sənə 4 ayın içində qurbanlıq gətirərdin, nə qonşu gətirərdin. Deməli, bir məlumat çatmaq istəyirəm sizin nəzərinizə. Deməli, siz gəlməmişdiniz də, xəbəriniz yox idi. İndi haradaydınız bilmirəm, amma bilirəm ki, maşallah yerindəsiniz. Hə, amma o 2 gün Narim bəyəm studiyaya gəlmədi. Bizə xəbər gəldi, yazdılar ki, Narim bəyim ailə qurmaq istəyir. Bizə yazdılar ki, Narim bəyimin anası onu, anası, Narim bəyimin anası dedi ki, Narim bəyim ikinci dəfə ailə qurmaq istəyir. Bilmirəm, onu həqiqi dedi. Anasında o potensial var yana. Narim bəyim ərə getmək istəyir, yox. Bilmirəm, onu həqiqi dedi. Gördünüz nə dedi? Sizi gelmək istəyir, geçsin gedirəm. Deyir, anam istəyir, geçsin, mən getmirəm. Mən elə yaraşır elə gedmək. Yox, Narim bəyimin anası ərə vermək istəyir, geçsin o iki qızını versin ərə. Amma bunun xarakterindən sonra inanmıram, o kamçı qızın, o qızlarını da alan adam deyəcək anandan uzaq dayan. Çünki qadın imkan vermir bu qız ailəsində otursun. Mənə elə gəlir ki, mənə elə gəlir, mənim bu şəxsi fikrimdir. Narim bəyim, həyat yoldaşının adı nədir? Vasif. Mənə elə gəlir ki, Vasif çox yaraşıqlı bir kişidir, çox yaraşıqlı da oğlandır, səndən də yaraşıqlıdır, incimə. Allah anı, kukla kimi oğlan gedib bu eybəcəri haradan alın, mənim başım çıxmır. Arif bəyəm, anandan uzaq dayanacaqsam? Bala da anadan uzaq dayanar. Dayansın da, ailəsinin xətirəsi üçün dayansın. Nə olar ki? Onda Vasifin ailəsi, Vasif da... Yox, Vasifin ailəsi nə Vasifdən uzaq dayanmalıdır ki? Valla, İlham bəyəm, mən belə deyildim, mən... Vasifin ailəsi, bu adamın ailəsi barışmaqdır. Fatma xanım, həyat müştərəkdir, necə yanar? Aşağı düşmədi. Yan təsirlər olacaqsa, deməli Vasifə olacaq. Yan təsir olmayan. Bu gəlmək, keçən dəfə Narim bəyəm burada olanda, o fikrimi işlətmişdim, bu yəni də işlətdim. Narim bəyəm gedir, ora Mən Vasifin Gül Cəmalın, sabah özüm buradan Sabirabata gedirəm, Sabirabata gedirəm, sənin qaynanan gilə də gedəcəm, mən hələ buracan getmirəm, hələ yerə, mən Sabirabat gəlirəm, Sabirabatlar. Çox xayiş eləyirəm, bu ailəni birləşdirin, amma ananı uzaq saxlamaqla. Mən bilmirəm, nələr baş verəcək. Mən buradan Gülə müraciət eləmək istəyirəm ki, Gülə, sən yaxşı qızsan, mən bilirəm, çox bir şeylərdə bu Narim bəyəmə. Mən çox istəyirəm Gülə, həqiqətən. Mənim sənə böyük bir hörmətim var, yəni efirdən mən sənə baxdığım zaman sevmədim səni, yalan deməyəcəm və sənə qarşı çox agresiv idim. Ancaq sənin gəlib burada dürüst, mərkəsinə danışmaqları mən çox sevdim. Narim bəyəm də elə bil ki, sənin balaca bacın. Onun sənə qarşı olan səhvlərini bağışla. Qardaşımın xətirəsi üçün bağışla. İki bala üçün bağışla. Böyükçəliyi elə. Bu ailəni sən istəsən birləşdirərsən. Hər şey səndən asılıdır. Çox xayiş eləyirəm. Niyə Günel xanımdan asılıdır? Niyə Günel xanımdan? Günel xanımdan müraciət. Mənim qaynanan var dənə. Sənin qaynanan yaşlı adamdır. Əsas Güneldir orada. Dilibi bəyək dedim ki, şirin elə. Əsas odur də. Bəli, əsas odur. Sən də dilimi şirin. Sən belə danışandan sonra bir bağlısın, mən də sənə qəbul eləmək. Fatimə xanım, canım mənə, bilirsiniz məsələ nədən gedir? Bu qızın öz şəxsi ambisiyaları və öz şəxsi, belə deyim də, türklər demişkən, kuralları var. Bu istəyir ki, getdiyi evdə... Qayda qanunu var. ...qeyumonluq eləsin. Xeyr, xeyr, Nəzəqət xanım. Bir dəqiqə. Səhv fikir bildirirsiniz. Xeyr. Bir dəqiqə, sən sus. Sən sus. Mən niyə susmalıyam ki? Sən çünki dinləyəm. Xeyr, Nəzəkət xanım, sizin fikir... Siz dinləyəm, dedim ki, mənə fikir bildirməyin. Bilirsən niyə görə? Mən dinləyənləri sənə bilirsən mi niyə görə baş qoşmadım? Çünki sənin səviyyəni emmək istəmədim. Xeyr. Başa düşürsən niyə görə? Çünki sənin səviyyəni eniyib, səndən mən danışmaq istəmədim. Sus! Amma bu günləri mən belə başa düşdüm ki, qulaq az, mən bu günləri belə başa düşdüm ki, hər insandan öz dilində danışmaq lazımdır. Mən bu günlərdə sənin dilində danışacam.
şəxsən mən buradan Vasif yoldaşına düz deyim. Vasif, mən ailə dağıtmağın lehinəyəm. Heç istəmərəm ki, hansısa bir ailə dağılsın. Hətta kəlamda da belə yazılıb ki, ailə yalnız, xəyanət varsa onda dağıla bilər. Başqa heç bir yəni, problem olanda ailə dağılmam. Amma ki, Vasif yazıqdır həqiqətən də. Mən onun qardaşını gördüm. Sakit ol, sus. Sus dedim sənə. Siz mənə susdura bilməzsiniz. Sus. İcazə verin, mən sözümü deyim. Vasif yazıqdır. Amma onun bacısı eləyir hər şeyi. Mən sənə dedim, sus. Mən sənə icazə verin. Burada qarşılıqlı danışırıqsa, siz mənə susdura bilməzsiniz. Mən sənə dedim, sus. Sizin fikirlərinizi istəmirəm. İstəmirəm sizin fikirlərinizi. Düzgün fikirlər edin. Xahiş edirəm, səbirli və məntiqli. Mənası olsun fikirlərinizin. Mənim bəyəm, ekspertə qarşı olmaz. O da fikirin bildirmə, ekspert fikirin bildirməlidir. Mənim öz fikrim var, subyektiv fikrim var. Mən onu deyəcəm. Vasifi mən o günləri bura qardaşın gördüm gələndə. Vasifin özünü görməmişəm. Bilirsiniz necədir? Ailənin hansısa bir nümayəndəsini görəndə ailə haqqında artıq insanda bir fikir formalaşır. Qardaşı çox mədəni bir oğlan idi. Gəldi hətta utana-utana gəldi ki, yəni mənim bacım bura nəyə çıxıb günel için dedi. Bir dəqiqə Peyman mənim, çox üzücəm, sözümü kəsməyin də. Mən sözümü deyim, sonra hamı fikrin bildirər. Vasifdən də mən onu bilirəm ki, Vasif də qardaşı kimi bir oğlandı və mən yenə deyirəm, ailə dağılmaq... Yox, 5 parmağın 5-i də bir deyil, bilmək olmaz. Təbii ki, hələ xüsusda 2 dənə evlad var burada. Amma ki, sənin kimi dil-dil ötən bir qadın, dıq-dıq eləyən bir qadına heç bir kişi dözməz. Dözərsən, Peyman? Bəs o qadını gətiribsə yanına, onu öz tərbiyəsinə salmalıydı Vasif. Axı Vasif alıb gətirmişdi onu. Peyman, həmişə onu müdafiə eləyirsən. Dözərsən elə qadına. Haqqı müdafiə eləyirəm, Nəzakət xanım. Mən kişi olsam dözmərəm. Bilirsiniz niyə görə? Onda siz zəif, bir dəqiqə özür istəyirəm. Siz onda kişi olsanız zəif xarakterə malik olmuş kişi olarsınız. Xeyr. Ona görə ki, gətirmişsinizsə öz tərbiyənizə, öz ailənizin sisteminə uyğunlaşdırmalısınız. Bəlkə xanım uyğunlaşmaq səmi. Yoxsa burada siz fikir bildirirsiniz, yaxşılıq deyil ki, əlinizə gələk. Biz burada ailələri birləşdirməyə çalışırız, siz boşatdırmağa çalışırız. Amma biri də var ki, deyir, gəlin olmaz, gəlinin düşdüyü yer gəlin olmalıdır. Amma ki, İlham əlim, o söz var. Amma bir dəqiqədə, Peyman, bax, bir qadın ərindən icazə almamış evdən bayra çıxır. Niyə? Süt almağa çıxmışam. Ay qız, süt istəyirsə, problem edəcəm. Bəli, bəli, sizə... Süt istəyirsə, ərvə deyilən alsın. Yalnız süt almağa çıxmışam. Bu günləri icazəsiz ərindən evdən çıxan qadın sərsikini başqa şey eləyər. O qadının... necə deyim, qeyrətinə, namusuna Vasif də bələddir. Görürsünüz, başqa bir fikirlər də səsləndirmədi, baldızı da. Başqa bir söz də demədi ki, bəli. Niyə ki, burada başqa fikirlər oldu məsələn, İnstagram söhbətlər oldu. Dedi, qeyrətinə, namusuna biz heç nə deyə bilmərik. Gözəl, yüksək səviyyədə sadəcə olaraq dilin dinc qoymurdu. Amma qaldı ki, Vasif bir kişi kimi evdən çıxır da, hamımız kişiydi, evdən çıxanda soyducunun ağzını açıb, içəriyə baxmalıydı. Mənim görüm bu günləri həyat yoldaşımı, balamı... Ay Peyman mənim, nə bilirsən baxmayı? Nə bilirsən baxmayı? Evin içində onda arvadan uşağa acı qoymaq lazımdır. Hayır, arvad da bir deyək ki, arvad şey lazımdır, nə var, nə yoxdur. Bəs yaxşı, evin necə yanı hansı kişi baxmaq? Əlbəttə, səhər arvad deməlidir ki, məsəl üçün, bugün süt yoxdur, çörək yoxdur, bu yoxdur, bunu al, gətir. Deyib də, deyib, əgər o kişi onu təmin eləmirsə, ailəsini... Ay, bala, kişi də marketdə işləyir də, günəmuz işləyir, o bəlkə də imkanı olmayıb indi bunun. Yox, süt almağa gedib, o nə çıxır ki, bazı bir dənə sütə görə ailə dağıdır. Bəli, olmaz. Sütə görə ailə dağıdırlar, İlham mənim. Sütə görə nəyə ailə dağıdır? Mənim başım çıxılır. Keçən dəfə iki ailəni dönər dağıdı, indi də bu ailəni süt dağıdır. Keçən dəfə iki ailədə... Mənim başım çıxılır. Hər iki ailədə də eyni şey vurguluyuram. Kişi yerində olmayan da ailə də dağılır. Arbat süt almağa da gedir cazəsiz. Nə bilim, süt də gətirir qapıya lazım. Bala, mən sizə bir söz deyirəm. Əgər ailədə kişi yerində deyilsə, bu ailədə də Vasif yerində deyil. Fatma xan, ailəni dağıtmaqdan ötürü nəyə ki sütü? İstənsə balaca bir şeydən yapışıb, onu dağıtar. Anlayıram, bir icazəs gehməkdən gedir söhbət. Amma... Bu ailədə də Vasif yerində deyil, onun da yerində orada güneldir. Bax, sizə bir söz deyirəm. Bunun da əvəzindən arası hökümranlıq eləyir. Bu iki nəfər çəkilsə kənara, bəlkə də bu ikisi normal dolanarlar. Heç vaxtı çəkilməyəcək. Və bunu da vurgulaya bilər Günay xanım ki, ay Fatıma xanım, bunlar getdilər kirada qaldılar. Onda niyə? Onda da yenə hər iki ailə barmağını soxdu o ailənin içində. İmkan vermədilər dolanmağa. Bu bir. İkincisi,
Mən bayaqdan sənə özümü burada öldürürəm. Günelə müraciət eləm ki, ay Günel, ay Günel xanım, bəs nə olar ki, bu gəlsin, ailəni birləşdir. Sən burada Günel haqqında mən mənfi danışırsan. Günel eşidir axı oradan. Günel səni qəbul eləyir. Günel baxır bizə. Deyirsən, ay gəmondu, atamandı. Ay balam, bu bu xarakterdədir. Atasının evində dözü bilər. Yəni südü, südü qutaraq keçir. Südü qutardıq bu cüfsə. O qədər şeylər var. Hələ keçəcək, keçəcək şeyə. Bir dəqiqə, bir də sual olacaq. Keçəcək konfetə. Burada xanımları yox, kişilər. Konfetə. Keçəcək, keçəcək Instagrama, TikToka. Bu mənim toyumun il dönümüdür. Bu gün. Vay. Mənim onların evinə gəlin getdiyim gün. Neçənci idi? 2019. Noyabrın 10-u. Ay nə gözəl. Amma mən burada təkəm. Tək deyirsən. Yoldaşın da baxır sənə. Baldızın da baxır sənə. Niyə tək sən o sualı özünə vermisən? Gəl sənə fürsəti vermisən. Canım mənim, canım. Bugünləri ən gözəl gündür. Bugünləri mənim oğlumun 20 yaşı olur. Təbrik edirik. Amma oğlum uzaqda, mən yaxında. Uzaq olmağın mən nə olduğunu bilirəm. Çox bir şeydir. Çox. Ayın 7-si də mənim deməli qızımın ad günüydü. 6-sı nəvəmin ad günüydü. Onlar uzaqda Avropada, mən burada Azərbaycanda. Sizə bir söz deyim, bax. Çox dəhşətli ki. Dəhşətli ki. Bugün oğlumun ad günüdür. Sabah da qızımın ad günüdür. Gedin oğlumun 20 yaşı olur. Qızımın da 12 yaşı olur. Siz gedə bilərsiniz. Nədir ki? Buradan bura İstanbul'a gitmək. Mən sabah qızımın doğum günündə Sabirabadda olacağım. Bu ailəni barışdırmaq üçün getməsəm, mən onda İlham Mirzəyev deyiləm. İstəyir o qapıdan nə alsam, boş qayıtsam da mən o qapıya gələcəm. Və bu Narin bəyimin toy günü gözyaşı tökür. Bu dür keçir üstündən. Vasif. Bir xanım toyunun il dönümündə yoldaşından bir çiçək istəyər. Bir hədiyə, bir ən azından dəyərli sözlər belə hədiyədən belə gözəldir. Amma mən toyumun il dönümündə... Ay Narin bəyim, bəs sən bu vaxta kim yazığı qoymamısın o sözləri üçün də? Bax, sənin bugün toy günündür. Bugün sən gəlin getmirsən. Bugün toy günün olub. Bax, bu günləri Vasif bəy diyanıb. Sən gəlini libasın geyimsən. Bugün Vasifin evində hamı qol qaldırıb oynayıb. Hamı sevincisində olub ki, axır kəli Günelin özüdəki qardaşım ailə qurdu. Bax, bugünkü gün sən Vasifə nə deyərdin? Bax, bu toyunun il dönümü günü. Nə deyərdin buradan ona? Deyil. Baba, səni o işıqı yanan kamerada Vasif ilə baş-başa bıraxırıq. Keşke bu günü yadında saxlayardı. Bəlkə də mənim üçün bura gəlib, bu studiya gələrdi. O mənim üçün ən böyük hədiyə idi. İstəsəydi. Yəni, bu dəqiqə, bəlkə də verilişin axırına qədər, axırına çatsa da belə, yəni, gəlsin. Dinəm, mən səni gözləyirəm. Gözləyirəm. Gəlsə də, gəlməsə də gözləyirəm. Onsa mənim üçün, yəni, başqa bir insan ola bilməz. Mən... Sən ona həmişə gözləyəcəksən. Ömrümün sonuna qədər. Söz verirsən. Söz verirəm, o özü də yaxşı bilir. Sana xanım, xayiş edirəm, Vasifin şəkilini göstərin də oradan. Maşallah.
yaraşıqlı oğlandı. Yaraşıqlı oğlandı. Yaraşıqlı oğlandı, amma ki bir şey deyim də mən, onun üz cizgilərindən bilinir ki, insan sözün deyə bilməyən bir adamdır. Yox. Sizə bir söz deyim. Sözü deyə bilməyən demək yani üzr istəyirəm ha. Yox, o mənada yox. Yani, biz ikimizin başa düşdüm sizi. Hökmranlıq edə bilməyən bir sizə adam. Bir söz deyim. Elə bir şey olur ki, mən şəxsən məni kimi adam, mən hər şeyi öz həyatımdan başlayıram. Əgər bu günləri mən pisliyi də görəndə öz həyatımı düşünürəm. Yaxşılıq, mən kiməsə pislik eləmək istəyəndə İraq olsa, elə bir şey yox. Mənim heç bir düşmənim yoxdur. Yeganə insanam ki, bəlkə də düşmənsizəm. Düşmənimə də qurban olum. Mənə pisliyi arzulayana da qurban olum. Mənə yaxşılıq arzulayana da qurban olum. Sağ olun, var olun. Yetər ki, Allah mənimlər olsun və Allah hərənin öz qəlbinə görə versin. Yəni, bu günləri mən xoşbəxtəm ki, mənim bu gözəl qəlbimdə nə kin yoxdur. Allahım hamd olsun, nə küdrət yoxdur. Heç kimlə nə rəqabət, nə bir şey, heç nə. Sadəcə bugün mənim burada işləməyim, balalarıma bir parça çörək qazanmağımdır. Heç vaxt, ancaq Narın bəyimin bu günləri, bax bu, Vasif, İksi, bədənimin tükləri biz. Yəni, mən sizə onu demək istəyirdim. Mən də anam 20 il bizimlə yaşadı. Mənim də yoldaşım, mənim də balalarım, mənim də anam iddialı, məsəlçin. Amma mən həməşə bildim ki, bu mənim yoldaşımdır. Bu da mənim anamdır. Nə onu onun ayağına, nə də onun ayağına vermədim. Anam da baxır mənə. Amma sən, Vasif, bəli, incimə. Bəli, Vasif bacarmadı. Mən də bilirəm sən ki, Vasif bacarmadı. Sən balansı tuta bilmədin. Balansı, bəli. Balansı tutmalıydın. Mən ona da deyirəm. Bəli, mən də sizin sözünüzə qüvvət. Sözünü yanıq. Adam var. Adam. Amma mən bu oğlanı bilmirəm. Nə bürcüdü bilmirəm. Vasif atasız böyüyüm. Qoç bürcüdü. Vasif atasız bu da qoşdu. Bax, buradadır məsələ. Burada problem buradadır ki, Vasif atasız böyüyüb və ana ilə böyüyən uşaqların çoxu oğlanlar. Anaya bağlı olur. Anaya bağlı olurlar və onlar həyatda həmişə yaxşı, yaxşı. Özü atasız böyümüşdürsə, öz övladlarına niyə atasızlığı hiss elətdirirdi? Yaxşı, Günel də atasız böyüyüb də. Baldız özü və o niyə qərarlıdır? Bir məsələ var, Narın bəyim neçə gündür? Mən səninlə nə düşmən deyirəm, qızım. Nə səninlə mənim heç bir problemim yoxdur. Amma nəsə sevmirsiniz onu? Yox, sevmirəm çünki dürüst deyil ona görə. Dürüst, qulaq as. Sən burada bir şey istəyirsən ki, Vasif gəlsin bura mənimlə barışsın. Yəni bura gəlsin. Niyə bura? Olmaz ki, sən gedəsən Vasifin ayağına barışasan onu ilə. Mən necə gedim? Adam kimi, necə gedir? Bunu qapılarına qoymurlarsa, necə gedsin? Qoymurlar qapıya, icazə vermirlər. Tək gedmə, gəl gedək mənimlə, gəl gedək İlham müəllimlə. Gedək, Vasif qarşısında dur və deyinən ki, Vasif, üzr istəyirəm, mən səhv eləmişəm, mən düzgün olmamışam, mən gəlmişəm sizin evə, nə bilim, düzgün eləməmişəm, gəlinlik eləməmişəm, sənə yoldaşlıq eləməmişəm normal. Mənim səhvlərim var, amma o da mənimcə. Aysa, bax. Bax, problem buradadır. Problem buradadır ki, sən... Nəzakət xanım deyir ki, Nəzakət xanım deməyinlə çıxır ki, ilk addımı sən at. İlham müəllim. Və atıb gəlim də burada. İlham müəllim, elə həmşə ilk addımı... Bəs ilk addımı atıb də Nəzakət xanım, gəlim də burada. Qadın qoyaq. Artıq on verilişdi, gəlim də burada. İlk addımı atıb, yoldaşın səsini. Bir şeyə qulaq asın, balaca bir nüans var. İnsanın sırf psixologiyası, İlham müəllim, mən gözəl başa düşəcək. Ailə nə deməkdir? Ailə. Rusça deyirlər, semya. Ədə, ailə. Yetdi, mən. Ailə. Ailə yanı bir. Yanı sən, mən. Bu mənimdir, bu sənindir. Bu çörək mənimdir, bu kalbasa sənindir. Belə deyil, bu ailə deyil. Ailə hamıya aiddir, birini deməkdir. Həyatın müştərək olmalıdır ailə. Sən mənə bunu de, mən sənə bunu deyim. Sən onu eləməsən, mən bunu etməyəcəm. Bu artıq ailə deyil. Bu artıq öz prinsiplarımızı sürmək deməkdir. Başa düşünsün ki, ailə, əgər o qadın həqiqətən də o kişini sevirsə və onun öz ambisiyalı, öz egosu onun sevgisindən aşağıdadırsa, sevgi hər şey üstələyirsə, İlham müəllim bilirəm, həmişədir sevgi, yəni romantik hisslərə bizə aparır. Əgər sevgi varsa, fərqi yoxdur, kişi səhvdir, ya kişi düzdür,
aileye göre, evlatlarına göre kadın o attığımı atmalıdır. Başa düşürüm. Nezaket Hanım, sevgi karın doyurmur. Karşılıklı güzeşte gitmeli. Burada hamurda fotosu şişelebilirim. Sevgi karın doyurmur. Sevmişti, gelmişti bura. Esas oldu ki, hörmət olsun. Sevgiden önemli, karşılıklı hörmət. Mərhəmət. Yaxşı, mən başa düşdüm ona. Bax indi Narın bəyim. Əgər onlar bitibsə, yoxdursa, mümkünsüz isir nə qədər sevgini olmayasa. Onda sevgi bitibdi, onda bu ailə də bitibdi. Yox, bu ailə bitə bilməz. Bəs ailə bitə bilməz, ortalıqda iki kölə var. Ailəsində sevgi var. Bəs bu da gəlib barışmağa. Sizə bir söz deyim. Mənim bu gözlərim heç vaxt məni aldatmır. Mən düzdür, anlanıram, bilirsiniz nədə? Mən... Üzr istəyirəm, tabi bu efir sözüdür, demirəm də, deyir, nə boydana oldum, amma yenə də bu bura, bu boyda qaldı. Yenə də insanlara olan inamım, güvənimi qırmadım. Yenə də dedim, eybi yoxdur İlham, onsa həyat səni vırdı, yıxdı, futbol topu kim o yana attı, bu yana attı, kim olsaydı mənim yerimdə, bir dənə insan evladına inanmazdı. Amma mən yenə də inandım və inanıram. Yenə də inanıram, aldanıram, inanıram, aldanıram, amma bunlarda mən aldanmıram hal-hazırda. Mən özümə qarşı ola bilər, allana bilərəm, bunlarda yox. İnanın Allaha, bu da sevir, bu da sevir. Vallahi billahi, bu çox yaxşı bir oğlandı, çox qeyrətli bir oğlandı, çox dəyərli bir kişidir. Mən onun, inan, mən gedəcəm, Sabirabadda hamıdan soruşacam bu oğlan haqqına, mən dediyimi hamı deyəcək. Çünki bu tikansız balıqdır. Hər ikisi bir-birini sevirlər. Sadəcə qürür yollarını necə kəsibsə, o qürürü addım ata bilib, keçə bilmirlər. Kənar müdaxilələr. İlham müəllim bu qürürü tapdaladı da, gəldi bura. 10 verilişi gəlib də. Bura gəldi, o qürür tapdaladı. Biz demirik ki, o qürürün tapdalası. İndiyənə qədər getmişdi qapılarına, artıq gördü ki, başqa çarəsi yoxdur. Pənah gətirdi İlham müəllimin şəxsi nüfuzuna ki, İlham müəllim bu ailəni birləşdirəcək. Çünki onun o şəxsi nüfuzu, cəmiyyət arasında olan hörməti buna zəmin yaradır, şərait yaradır ki, mən də inanıram ki, bütün qəlbimlə İlham müəllim bu ailəni barışdıracaq. Bu başqa məsələ. Bundan əlavə, yaxşıya doğru proqramına pənah gətirib ki, bu ailəni birləşdirəcək. Amma xanım 10 verilişdir buradadır. Düz eləyib gəlir. Bəli. Qürurun tapdalıb, deyəlim, qürurun tapdalıb. Balalarına xatir gəlib bura. Balalarına xatir gəlib bura. Yox. Bəs Vasif niyə görə gəlib? Cəsarətli olub. Gəlib bu studiyadan Vasif. Hələ zaman var. İstəsə Sabirabadla buranın arası bir saatlik yolda. İmam əlim, o Vasif bura gəlmək şərtdir. Gəlib, təkib biz də sevinək ki, bir ailəni qovuşdurdu. Gəlib həyat yoldaşının əlinlə. Peyman əlim, Vasifin bura gəlməyi şərtdir. Şərt olmasın. Biz gedək barışdıraq, biz gedək barışdıraq, tək ki barışsınlar, tək ki bu ailə birləşsin. Şərt deyilsə, onda Günel deyirəm, Narın bəyin bayaqları, necə ki kameraya baxırdı, siz dediniz, kameraya bax, Vasifə deyilən ki, mən istəyirəm səninlə bir olum. Əgər həqiqətən də onu sevirsənsə və evlatlarına görə ailəvin tam olmağını istəyirsənsə, ailəvin dağılmamağını istəmirsənsə, kameraya baxaraq, yəni, milyonlu xalqı... Niyə hər dəfə qadın atmalıdır atımı? Məni maraqlı oldu da bu kimi əksindir. Çünki ailəni saxlayan qadın. Şahı güclüdür, kişi ata bilər də. Evi tikir. Ailə başçısı kişidir. Ailə başçısı. Dişi quş. Ailəni qoruyub saxlayan kişidir. Peyman müəllim, siz bu dəqiqə kişi tərəfindən danışırsınız. Mən qadın tərəfindən danışıram. Yəni, kişi psixologiyasından siz danışırsınız. Qadın psixologiyasından mən danışıram. Mən bugünkü gündə kişiləri müdafiə etmirəm. Ayrılmaq nədir, tək qalmaq qadına nədir ki, uşağına, onu mən çox gözəl bilirəm. Amma mənim ailəm başqa... İndi burada açıqlamaq istəmirəm. Amma ki, başqa nə səbəb olursa olsun, ailə dağılmamalıdır. Və qadın ailəsi necə ki, İlham müəllimdir, adi toyuq olur, qırt toyuq olur, altında cücələri olur. Onu bir dənə get cücəsin götürməkdə, inan ki, adamı parçalayar o dərəcədə. Amma dimdiyinə adamı öldürər. Mən də deyirəm ki, əgər xanım həqiqətən də ərin sevirsə, əgər o istəyir ki, ailəsi qalsın, elə burada Vasifi milyonlu xalqın qarşısına çağırmaqdansa ki, Vasif, gəl burada barışaq, eləcə də kameraya baxsın, Vasifə milyonlu xalqın qarşısına desin ki, Vasif, mənim səhvlərim olub, mən ön səhvlərimi başa düşmüşəm, mən dəyişirəm, mən dəyişəcəm, mən sənə söz verirəm bunu, bax bu xalqımızın qarşısında, mən dəyişəcəm, mən sənə istəyirəm, barışım, xayiş edirəm, ya bura gəl, bir dəqiqə, ya bura gəl, ya mən nə bilim, evə gəl, amma barışaq, bir
olaq. Mən səndən bütün xalqımızın qarşısında üzr istəyirəm. Mən öz qadınlık vəzifəmi, qadınlık borcumu yerinə yetirirəm. Neyim ki üzr istəsin? Niyə istəməsin Fatımə xanım? Neyim ki üzr istəsin? Bu yazdığı neyim ki? Az səhv olub. Səhvləri olub, amma o da buna qarşı olub da səhvləri. Yox, bir qadının işi qarşısında bu qədər əyilməyinə imkan vermək mümkün deyil. Mənim qızımın qolları kəsilib. Bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə. Qaldığımız yerdən davam edəcəyik. Amma görək Əli Mirəliyev Tahirə Məmməd qızına qarşı dediyi iddialarına görə bura gələcək. Gələcəkmi? Biz gözləyirik Əli müəllim. Sizdən gözəl insansınız. Mənim sizə böyük hörmətim var və inanıram ki, gələcəksiniz, sözünüzü də deyəcəksiniz. Diqqətiniz bizdə olsun. Qısa reklamlardan sonra görüşəcəyik. 20 ildi oğul, 3 ildi bacı həsrəti çəkən Ülvi. Onu səfil həyatı yaşamağa nəvadəridir. 8 dəfə həbs olunan atanı Elnur bağışlayacaqmı? Bir azdan yaxşıya doğru verilişində. Əzizlərim, başı vasibin olan, bədəni süpersi olan şəkili ekspertlərimiz gördü. Biz efir etqalarına əməl edirik, qaydalarına göstərə bilmirik, siz gördünüz. Amma o şəkillərin niyə yayıldığını Narin bəyimin dilindən işləyək. Sonra müzakirələrə davam edək. Olar mı? Gedək, başlayaq. İnstagram sosial şəbəkədə mən onun bütün şəkillərini yaydım, anasının, bacısının, axtarış kimi də birini axtarışa verdim. Rayonda onun işlədiyi yeri tapdım. Mən bunu özüm elədim. Tapdım, hansı yerdə işləyir. Məqsədim o idi ki, oğlumun üzünü görsün. Məqsədim o idi ki, mən ona gedim o sualı verim ki, biz niyə boşanırıq? Oğlum artıq 3 aylıq idi. Qucağıma aldım, onun iş yeri biləndən sonra rayonda. Getdim onun iş yerinə, qızımı da götürdüm. Getdim, o öz ikinci uşağın üzünü işlədiyi yerdə, kafedə, küçədə görüb, kafedə işləyirdi. İndi gördünüz mü? Yəni, maraqlıdır ki, o etdiyi hərəkətə görə utanır ya, yox. Bilərək eləyib, balasını göstərmək üçün. Balanı, balanı göstərmək üçün kişini gəlir o günə qoyasan. Narin bəy, doğrudan onu eləyəndən sonra başqa şeylər də var. Başqa nə olur olsun? Səni başqa mənim ikinci uşağıma atalıq verdirmək istəmirdi onun bacısı. Onun şəxsiyyətini mən... Niyə? Niyə? Bilmirəm. Nə oyun qurur? Axı, qulaq asın, necə atalıq vermək istəmirdi? Sən uşağını, öz şəxsiyyətini götürüb Bakıya qaçmışdı. Ay bacı, qulaq as. Sən nikahınız var idi. Nikah vardı. Ay, dövlət nikahınız da var idi, düzdür. Necə verə bilməzdi o uşaqlar? Nikahım onlardadır. Qulaq asın, onun dəxli var, o arxivdə var. Axı, mən xəstəxanaya girəndə bəlkə də burada... Qulaq, necə atalıq? Qasfir uşaqlar, sən necə atalığı verə bilməz? Atalıq şəxsiyyəti tələb edirlər. Əgər siz qanunun... Ay, Narin bəyim. Narin bəyim, imkan... Əgər o yoxdursa, bəs kimin adı nə yazacaqdı uşağın adı? Və nə oldu? Onun şəxsiyyətini mən götürmüşdüm. Əgər sənin qanunu nikahın varsa, avtomatik o atalıq verir. Qanun nikahın varsa. O onu çox gözəl bilir. Avtomatik atalıq verir. Ay Fatimə xanım, canım mənim. O onu çox gözəl bilir. Mən gedib kopyasını çıxartdırmışam. Saqqız çağcımın. Hamısı sənətləri olan. Surətini çıxartdırır, surətini. Fotoşop eləyən adam gedib Instagramda neysə araşdırır. Mən də onun elinə gedirəm. Hardan bilir, o elə şeyləri bilən olsaydı, onun hüquqi savadı yoxdur. O elə şeyləri bilə bilməz. Yoxdur, o hüquqi savadı. Tam eləmək asaddır, nəzakət xanım. Burada üç ekspert var. Deməli, Arzu xanım demirəm, Arzu xanım sakit təbiətli insandır. Arzu xanım imkan verirsiniz ki, danışsın. Üç dənə, belə deyim də, əcra ekspert oturub, hansı ki, heç yerdə bunları susdura bilmirlər. Sən bizim üçümüzü də elə susturmuşsan ki. Xeyr, valla susturmuram. Maraqlıdır ki, bəlkə düz danışıram deyək susturum. Bəlkə düz danışırsan sən. Bəlkə düz danışıram. Sən heç nə düz danışıram. Sən ilk gələn gündən mən bura gələndə səni görən kim dedim ki, bu qız yalancıdır. Nəyə yalancı deyirsən? Haqqı tələb eləyən, yalancı, haqqın hüququ tələb eləyən. Haqqın hüququ tələb eləyən nəyə yalancı olur? Ay qız, bura gəl, bura gəl, bura gəl. Ay, bura gəl, bura gəl, bura gəl, otur burada. Ay qız, bura gəl, otur, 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 otur,
20 ildi oğul, 3 ildi bacı həsrəti çəkən Ülvi. Onu səfil həyatı yaşamağa nə vadar edir? 8 dəfə həbs olunan atanı Elnur bağışlayacaqmı? Birazdan yaxşıya doğru verilişində. Əziz izləyicilər, bir daha yeni qoşulanlara deyirəm ki, xoş gördük hamınızı. Çox qarışıq bir durumdayıq. Doğrudan da Narim bəyimin əsəbləri yerində deyil. Üzürlü sayın siz də. Yəni bu, bilirsiniz ki, həyatı problemlərdir. Mən əslində ürəyim ağrıyım. Bəli. Çox ürəyim ağrıyım. Sizə bir söz deyim. Həyat hər formada vurub onu. Ağılın dərindən alır. Birinci ilə valideynlərindən vurub onu. O ananı buna verməklə birinci Narim bəyin başından qapaz onu da vurub. Ondan sonra ağılın alıb əlindən. Yenə ailəyə düşmüşdüm. Mən başa düşürəm. Düşdüyü ailə də deyir, gəlin gəlin olmur. Düşdüyü ailə gəlin olur. Ailə də bilirdi ki, kim alır, necə alır. Əvvəlcədən ən azından örgənərdi. İndi alıblar, gətiriblər də. Bu qız da gəlib ora xoşbəxt olmağa. Elə bu qızı vuraq, öldürək ki, gəlindir. Gəlindir bir evin qızıdır da. O da gəlib ki, insandır. Gəlin olsun, xanım olsun. Gələcəyinə orada, məsəl üçün, necədir, öz ailəsini yaratsın. Yəni, gəlini də çox sıxışdırmaq olsun. Mən sizə bir söz deyim də. Bax, biz çox qəribə bir insanlarıq. Bugün Narim bəyim namusu ilə, qeyrəti ilə mən araşdırmışam. Bax, burada Peyman bəy dedi ki, DNK testi versin. Versin DNK testi, Narim bəyin heç nə qorxusu yoxdur. Versin, versin. Heç nədən qorxusu yox, çəkinəcəkdir. Onlar demirlər bu evlad bizim deyil. Sadəcə arzu eləməyiblər, yəni evladı. Onlar demirlər. Çünki bu xanımın üzr istəyirəm. Sizə bir şey, çox qəribə bir insanlar var. Bax, burada bir xanım oturub, onun gəlin gedən vaxtının şəkilini görsəniz, necədir? Amma doğrudan da stres, depresiya, ailədə olan dığdıq, ailədə olan qalma-qal, həmi o evdə ruzu bərəkət olmur. Həmi o evdə elə bir şeytan məskən salır. Çünki mələklər də o evdə olmur. Yəni, ruzu bərəkət olmalıdır evdə. Onun üçün də evdə mehribansılıq lazımdır. Negativ enerjilərdən uzaq olmaq lazımdır. Bax, bu, Narim bəyimin bugünkü bu durumu mənim bir Azərbaycan balası kimi ürəyim ağrıyır. Çünki namusu, qeyrəti, bu neynir ki? Gəlib bura çıxıcı, demir ki, başqasının əri, öz əri, öz balalarının atasını istəyir. İndi gəlin görək, atası nə cavab verir? Bizim Vasifi dinləyək. Vasifi dinləyək, Narim bəyim. Görək, nə cavab verir? Bir sənətər insandı. İki dəfə buradan gedib, bir dəfə də mətbəx məhəlləsindən. Buradan küb gedəndə mənə xəbərim olmadı. Üçdə olmuşam. Qonşu yerdə mən. Qonşu yerdə bir oğlan vardı o yerdə mən ki. Valla yoldaşı o oxşatdım, gedirdim. Sonra heç bunların da xəbəri olmuyor. Bunlar yatıblar yerdə. Məni işlə gedəndə, məni yola salıb, buradan çıxıb gedib. Niyə gedib yəni? Heç kimə də heç bir şey deməyib, gedməyə. Yəni, o birinci səhərdir gedməyə. Yəni, evdə üçün maqisə yoxdur? Yox, heç bir şeydir. Yəni, gəldim bura, evə gözüm həyəndən yoxdur. Elə oğlan dediyi dedi ki, yerə belə demişdim, nə yoldur, gedir. Qonşu var, burada elə maşından gəldi, saxladı. O da məlidir. Çalan qırağında. Dedim, mənə yox, deyirlər. Sürdük, getdi çalan qırağında, yolan qırağına atılmışam. Öz-özünə, mənə görür, qışqırır, qaçırır, beləmsinə. Valla, mən onu bir dəfə vurmuşam cəmin. O da bax, yəni o birinci səhər deyilsə, ikinci səhər qaçanda. Dedim, nə iki nəşirlə vurmuşam orada, gəlin evdən qaçmağına görə. Götürdüm, gəldik evə, deyirəm ki, anasına zəng edirəm. Deyirəm ki, qızım bu hərəkət edir, bax, bu şeyinə görə. Sən qızı uyuyursan, deyir, yaxşı edirdin, nə armalı ki. Qandırdı, qızını haqq qazandırır. Deyirəm ki, niyə pəncərdən deyirmişsən? Deyir ki, mən o evdə qala bilmirəm. Mən qanınamdan qalmaq istəmirəm. Yıldırlar, anınların yoxdur, evlər, maşınların yedilər, pardılar hamısın ki, biz burada yaşamaq. Gələrsən, anası. Dedi ki, ayrı ev tutarsan, gələrsən, bizdən qalar. Gittim ev tutdu, gətirdim burada binada. Dedi ki, bina evində qala bilmirəm, götürdüm buharın həyətini. Həyətini tutdum, orada qaldım. Bir gün gəlirəm, görürəm, uşağın burasında bir qaraltı var, mənim gözüm. Bir gün gəlirəm, görürəm, qolu qaralıb, qıçı qaralıb. Deyirəm, nədir bu? Deyir, yıxıldı, qolu dəyirdi.
nə yıxıldı, nə başı dəydi. Deyirəm, nə olur, bu yaxşı uşağa nə olur? Uşaq da danışa bilmir. Bir gün apreoz dedi ki, hirslənmişəm, vırmışam uşağa. Deyirək, hərəkətləri eləyir ki, mən özüm-özümdə bükürəm ki, uşağa nəsə eləyər. Buradan anion aldım, yolu dedim, bir de kətdə qalınlardı, uşaqlarım da. Anionlar alır, sütlə anionlar yani, alır. Qida məhsulları falan, bunların təmini. Alır, produktunu alıb göndərdim, özüm də gelib gəlmişəm, neçə dəfə gelib, yəni evdikilər də bunlar üçün gelib gəlmişəm. Aparıb anionu verirəm, 5 dəqiqə, 10 dəqiqə, 1 saat uşaqlarımı görürəm, qayıdıb gəlirəm, gəlirəm evi çatıram, durub, akşam kimsə zəng eləyib ki, sənin şəklinin Instagramda. Söyüş, təhqir, deyirəm, deyir ki, yaxşı eləyirəm. İzahın nə verir, niyə görür? İzah vermir ki, yürüb, yatır, durur, olur başqa bir insan. Söz deysən, qışqırır, nə bilim. Normalsız nəmsiyyət olur, meyil bağlı söz. Elə bir şey məsələn, bir gün normaldır, bir gün anormal. O, belə bir şeydir. Usta bilmirəm ki, bu insan necə insandır. Öz-özünə danışmağı, o belə şeyləri, nə bilim, durum nəyənə savaşır, boş-boş nəyə dayanmırdı. Biraz kesib dayanırdı, sonra başladı, yenə anam nəmə belə elədi, bacım nəyə qoymadı filan eləyəsən, bir dənə boşanmazsın. Uşaqlar əlbəttə ki, istəyərəm məndə qalsınlar. Mən dedim, bir dənə boşanaram, boşanmadan sonra əgər elə bir şey olarsa, təzədən o şeyi açarım ki, uşağı məsələn, qızı almaqdan ötürə. Qıza onsa xəsarət yetirib. Heç oğlan uşağı. Qollarımızın qurbanı olduq və sizi də qurban verdik. Və siz bilirsinizmi ki, o iki uşaqlar böyüdü, böyüyəndən sonra ata, atanın yanındadırsa ana, ananın yanındadırsa atanı istəyəcəklər. Mən istəyərdim, arzu edərdim ki, Azərbaycanda yox, dünyada olan yetimxanalar, uşaq evləri bağlansın, bağlansın, bağlansın ora bir, necə deyim, bir muzey kimi qalsın ki, vaxtı ilə atılan uşaqlar burada qalıb. Amma bu günləri biz balalarımızı atmayaq. Evladlarımızı atmayaq. Narim bəyim, o cavabını belə verdi. O boşanmaq istəyir. Qızımı istəyirəm. Qızını? Deyir, qızımı özüm saxlamaq istəyirəm. Çünki elə buna görə də bizim, o, biz savaşırıq bir-birimizə, qızıma xəsarət yetirib deyir. Yo, oğlunu bilsənmi niyə dedi? İlham mən, mən axı kim diqqətlə qulaq astım. Dedi, oğlan balaca da onsuz da mənə verməz də. Belə bir söz işlədi. Ha, belə yəni, sırf imtina vermədi ona. Qızımı ona ölümü basar alar. Heç nəyin ki Vasif? Vasifin əstəğfurullah, Allahı belə göydən yerə inən uşaqlar, heç kim mənə verir. İlham mənə. Heç kim. Narım mənə. Əgər izləyirsən mənə. Vasif, o uşaqların dırnağını belə sənə vermərəm. Ömrünün sonuna qədər onları sağlayaram, amma sənə vermərəm. Heç vaxt, ömür boyu, əgər mənlə bir olursansa bir, saxlayaq. Tək yaşamaq istəyirsənsə, get. Mən istəyərdim Narın bəyimə burada bir alqışlar eləyim. Valla, mən aktrisayam. Amma mən onun kimi aktrisalığı bacarmıram. Sənə xalq artisti vermək lazımdır. Belə, özü də belə xıh, böyük hərfinən olsun. Hamısı xalqın bütün. Sən dünya artistisən.
etdirəm. Mən aktrisəm, mən səni kimi nəzakət xanım, içindən gələn hisslərin nəzakət xanım, siz gülərək də nəzakət xanım, nəzakət xanım. Şübhələrlə yanaşırsınız insanın. Siz verərsiniz kiməsə. Siz evladınızı verərsiniz. 9 ay mən onu bətnimə mən vermərəm. Bilsən niyə görə? Çünki mən sənin kimi ana deyiləm. Mən necə anlayım ki? Sən yaxşı ana olsaydın, sən yaxşı ana olsaydın, sən evladlarına görə ərindən üzr istəyib gedərdin ərinin yanına. İstəyim də mən neçə vaxtı burdadır da, üzr istəyirdə mən hələrdə. Neçə vaxtı burdadır da, necə üzr istəyirdə mən necə olur? Burada üzr reklam edir. Vasif bizdə də qızım, Vasif orada deyir ki, Vasif, bir dəqiqə, ay qızım. Sizin fikirləriniz mənə lazım deyil. Vasif orada, Vasif bizdə də qəl. Sən ümumiyyətlə heç kimə lazım deyil. Vasif də orada absurd fikirlər səsləndirir. Deyir ki, qonşular gördü ki, sənin yoldaşın yolla gedirdi. Yox, keç otur. Adama deyirlər, ay qardaş, qonşular mənim yoldaşımı niyə görməlidir yolla gedirdi? Otur, otur. Mikrofona danış, mikrofona danış. Bir dəqiqə, bir dəqiqə. Hamınızın mikrofonu bağlıdır. Hamınızın mikrofonu bağlıdır. Bir dəqiqə imkan verin danışım. Narin bəyim, cavab ver. Otur, otur cavab ver. Bu nəyin əsəbidir? Sənə imtina, qulaq az, imtina etdi səndən, boşanmaq istəyir, ona görə səbləşirsən. Xeyr, qızımı məndən alma, o, ən çox o, ortada uşaqlar. Narin bəyim, qızının neçə yaşı var? Üç. Üç yaşı var. Uşağın, uşağı anadan heç kim ayıra bilməz, yadında saxla. Özü üç yaşında körpəli. Mümkün deyil. Səndən heç kim ala bilməz. Amerika məhkəməsi belə mənim qızımı məndən ala bilməz. Bir saniyə belə yaşaya bilməlimi mümkün deyil. Vasif sujetdə deyir ki, Zatən Narın bəyin pencərədən qaçırdı. Narın bəyin kəndir bazı idi. Narın bəyim neydi ki? Qapı ola ola pencərədən niyə düşürdü? Bir də gözünü istəyirəm. Absurd daxı bu fikir. Ay balam, bir sakit durun, görün nə deyirəm də. Ay balam, bu o deyir alacam. Ələ bu dəqiqə, bir dəqiqə. O uşağı bu dəqiqə ona verən kimdir? Öz başlanlıq deyir ki, haq var, ədalət var, onunla qanun var, araşdırmalar var, məhkəmələr var, prokuratura var, dövlət var, dövlətçilik var. Haq var, ədalət var. O sadəcə Vasifi fikirləridir. Hələ bu dəqiqə Vasifi uşağı aldılar, verdilər, dedilər Vasifi ala saxla. Sakit olun, zəhmət olmasa. Mənim üstümə atıblar. Sakit olun, bir dəqiqə. Mən artıq bu işə bir insan kimi. Mən Sabirabada iki dəfə gedmişəm. Birincisi gedmişəm, Sabirabad cəmaati yaxşı bilir. O vaxtı burada Space kanalından gedmişəm. Seyid Rəsul ağa, Allah onu qəni-qəni rəhmət eləsin, onun ocağına gedmişəm, çəkiliş eləmişəm. İkinci dəfə də Vasif, sizə gəlirəm. Mən sabah Vasif gildə olacam, mən İlham Mirzəyev. Mən bilmirəm nə olacaq, amma gələcəm qapından içəri girəcəm. Mən bu ailənin gedirəm barışdırmaq niyyəti ilə gedirəm. Mən iki körpənin talihini qoymaram ki, belə qalsın. Mən şəxsən bazar günümdür, istirahət günümdür, amma nə bazarı, nə bayramı düşünmürəm o iki körpənin xatirinə və Vasifin özünün və bu cavan gəlin balamın xatirinə mən Vasif sabah siz deyəm. Sabirabad cəmaatı, gəlirəm sabah. Sabah sizə ora gəlirəm, inşallah. Keçdik. Burada bizim növbəti iştirakçımız var. Kənan. Kənan bizə Şamaxıda müraciət edib. Onun da talihi elə Narin bəyimin talihinə bənziyir. Sadəcə bu kişi variantıdır, bu qadın variantıdır. Gəl buyur bala, gəl bura. Öncə burada olmayan ekspertlərimizə qısaca arayış vermək istəyirəm. Kənanın 23 yaşı olanda anası, Kənanın anası öz dayısı nəvəsi ilə, Kənanın yox, anasının dayısı nəvəsi ilə Kənanı evləndirir. Və 3 aydan sonra
anası deyir ki, anası deyir ki, mənim gəlinimdə psixoloji problem var. Anası deyir ha, Kənan deyir bizə, mən demirəm. Kənanın dediklərindən deyir. Yalan mı deyirəm? Hə? Sən dedikləri deyirəm, düzdür? Ayrılırlar bunu. Ayrılandan sonra üstündən bir neçə il keçir. 10 il. 10 ildən sonra Kənan gedir Beyləqana. Beyləqanda o ailəsi dağılmış, iki uşaqlı bir xanımı sevir, alır. Anasının, valideynlərin razılığı ilə alır və qəbul eləyir və o uşaqlar da buna ata deyir. Və bizim əməkdaşlarımız, bizim komandamız Şamaxıya yollandılar. Kənanın hal-hazırdakı həyat yoldaşı Sevinç xanımla görüşdürər. Gəlin, Sevinç xanımı, Kənanın həyat yoldaşı, hal-hazırda o iki uşaqlı qadını ki alıb, bax onun dilindən danışıqlar, dinləyə sizə hər şey aydın olacaq. Buyurun, verin onu. Məmmədova Sevinç İsmayıl qızı. Birinci ailə həyatım 15 yaşımda olub. Az yaşlı olduğum üçün, yəni əslində 91 təvəllüdüm, 9-9-cu ay. Sadəcə mənə artıq yaş götürülüb, 86 yazılı vəsiqədə. Bunlara görə ailəmiz dağıldı. Sonra bir neçə ildən sonra ailə həyatı qurdum Kənanla. Kənanla tanışımız toya gəlib, toyda görüb bəyənib. Bir insan kimi xoşuma gəlib, sadəcə istəməmişim, tanımadığım üçün. Kənanı mən canlı görəndən sonra da anası danışdı, sonra gəldilər. Ata, ana gəldilər, paylı, pürüşdü. Mən hətta telefonu aldılar, gətirdilər. Sonra Kənanla aramızda qısqançlıq deyib düşdü. Ayrılma şeyinə gəldi ki, yəni qısqançlıqdan mən qısqandım daha doğrusu. Anası dedi ki, yəni necə yəni mən qəbul, necə, nətər, hamısı bir də gəldilər. Gələndən sonra elə razılıq oldu ki, Kənan qalsın Beyləqanda, bunlar evlərinə qayıtsın da, yəni bizcə ailə həyatı bura. 7 ay Beyləqanda yaşadıq. Sonra razılıq elə gəldi ki, dedilər ki, sən evimizin gəlinisən, gəl. Birinə ata deyirəm, birinə ana deyirəm. Ki, mən anam yoxdur, anamsan, sən də atamsan da. Can deyib, can eşidirdik. Baldızım gələndən sonra evdə söz-söhbətlər, Kənanın üstünə getmək, uşağın üstünə getmək, hətta uşağı döymək, qaynənəm tərəfindən, baldızım tərəfindən. Baldızım elə bir fironluğu alıb əlinə ki, qaynənəm, qaynatam ondan çox qorxurlar, hədsiz. Baldızım çıxırdı evdən, başlayırdı cumurda atasının, anasının üstünə ki, siz, mən qısqanıram, niyə sevincə siz can deyirsiniz, uşağımın dilində qüsuru var. Başladı o qorxusundan yenə kəkilənməyə. Gözümün önündə ona elə bir sözlər dedi ki, buna bax, pəltək gətirib, kəkil deyən gətirib. Baldızım qaynənəmi, qaynatamı salırdı yatıqları otağa. Nə örgədirdi, nə örgətmirdi, mənə də əmir verirdi ki, çıx, dur həyətdə. Çəkinirdim, qorxurdum hər dəqiqə vurduqlarına görə, təqdir elədiklərinə görə. Özümə də yox. Əsas uşaqlarımı döyürdülər. Onlara görə mən çox qorxurdum. İnan, mən çölə çıxa bilmirdim. Çölə çıxan kimi qaynənəm uşağı tutub boğurdu. Dilindən qüsur olan uşağı boğurdu əlində. Baldızımla qaynanam saçımdan tutub məni döyəndən sonra qaynatam əlinə bıçaq aldı. Sənə demirəm, evdən çıx. Başladı saçımdan, onlar əllərini çəkəndən sonra saçımdan bu cürünə tutub. Boğazım, hətta uşaqlar yalvardı. Hətta o yalvarını Kənan yürüdü, əlindən aldı. Kişinin də qolları kəsildi. Belə əlini bu dartından sonra kəsildi. Boğazlarıma xətər. Ondan sonra mən götürdüm özümə xətər. Yetirdim ki, ölmək, ölmək, xırdamaq nə deməkdir? Kənandan ayrılası deyiləm. Mən meydim Kənanın qucağında gedəcək, çiynində gedəcək. Mənim özüm Kənandan ayrılıb gedən deyiləm. Nə də Kənan mən atan deyil. O uşaqlar ona ata deyir. Mən niyə ailəmi dağıdıb getməliyim? Heç vaxt. İstəyir belə küçədə qalmalı da olsam, mən ailəmi atmayacağım. Mən özümü tut deyirəm qaynənəm, Vüsalə müəlliməyə, qaynatam, baldızım, hətta qaynıma, bizim işimizə hamısı qarışıb, hətta ayrılmaq, hər bir təqqiri dözərək
Mən ailəmdən ayrılası deyiləm. Yəni, ailəm məni deyil, mən də ailəmi deyiləm. Heç vaxt. Ayrılası bir şey deyil bu insan. Bir Allahdan başqa, bir də ölümdən başqa bizi heç kim ayıra bilməz. Heç kəs. O qadın bilsin ki, bir müddətdən sonra Kənan onu da atacaq. Atmayacaq. Atacaq. Heç olmasa belə qadınlara bax gözü və suallarım bəyəm. Atacaq o qadın. Atacaq. İnanın ki, atacaq Kənan. O qadın onun yanında hələ mən indən baxıram, anası deyil. Niyə Fatma xan? Bir müddətdən qadını... sonra onu atacaq, ondan cavanını tapacaq. Ne eləmişəm ki mən, hə? Otur, inanırsan, sənin səsin mənim başımda deyək. Heç o bizi istəmir, mən heç onu istəmirəm. Ay, onda otursa, mən sən sakit dur. Sən sus. Sabah bilinəcək nə var? Fatma xanım. Bugün ata anasına bir qadına görə üz çevirən oğul sabah Fatma xanım. Hayda hayda yox deyəcək. O bir qadın dediyiniz onun həyat yoldaşıdır. Ana, ana. İmkan vermir. Müəllimə işləyir ana. Kənan saxtınız var sizin? Neçə il müəllimə işləyir? 48 ilin müəlliməsi. Kənan saxtınız var? 48 ilin müəlliməsi. Bugün dildən dildən qüsurlu uşağın boğazından yapışır. İlham ona müəllim adı veriyorlar. Kənan, bəs sən bilməliydin axı, iki uşaqlı xanımı özvə ailə eləyəndə anan, atan narazılıq eləyir. Ay baba, ananı razılığı ilə olur. Ananı razılığı özləri gedib elçi. İndi gəlib eləyək. Bir dəqiqə dayanır. Bir dəqiqə, bir dəqiqə. Kənan, sən dinləmək lazım. Zaksı var xanımdan. Bəli, benim şey hazır qiymətə. Prosa. Müraciət eləyiblər nigaha. Yaxşı. İndi sizə bir söz deyim. Gəlin, gəlin bir dəqiqə. Gəlin bir dəqiqə zəhmət olmasa kökün araşdıra. Axı niyə görə bu problemlər yaşanır? Bir ana öz dayısını, nəvəsin alıb 3 aydan sonra indi siz dayızın hamınız bilmirsiniz dayızın qızı kimdir? Dayızın qızının qızı kimdir? Bilirsiniz də qüsuru var, yoxdur. Gələk alandan, gətirəndən sonra bildiniz ki, onun psixoloji problemi var. Ay, sağ ol. O qız elə bədbəxt oldu. İndi bu da gedib, nə olsun ki? Bir ailəsi dağılmışdı zaten. Ay, uşağın, bir yetim uşağın başına sığal çəkmək, yanına qədər yaş fərqi o problem deyil. Bəli. Oğlan uşaqlarına bugünkü gündə atalıq eləyirsə və üstəlik də o uşaqlara ata deyirsə, bu ailəni niyə görə bir özünə ailəni... Amma mən elə başa düşürəm ki, birinci ailəni sən özün dağıdmısan Kənan. Xeyr. Anana olan kininə görə, çünki özün istəmədiyin qız olub deyə. O qadına inanıram. İnanıram ki, Kənan çox istəyir. İnanıram ki, qadın yaxşı qadındır. Ancaq Kənana inanmıram. Kənana inanmırsın. Yox, Kənana inanmırsın. Niyə xanım, səbəb nədir ki? Belə pismansız, siz mənə tanımırsınız. Tanımaya, tanımaya, bu necə sözü deyirsiniz? Yox, onlar artıq... Siz qadın düz deyir, onun 86-cı ildən, 91 filan deyil. 86-cı ildəndir və siz bir müddətdən sonra o qadını yarı yolda qoyacaqsınız. Ona görə mənim o qadını ürəyəm. Sizin neçə yaş fərqiniz var? Siz onu araşdırmışam, xanım. Kənan, onu araşdırmışam. Ay, Kənan, sizin neçə yaş fərqiniz var? 33. Eyni yaşlıya, xanım. Yox, neçə yaş fərqiniz var xanımla? Eyni yaşlıya. Eyni yaşlıya. Siz orada qeyd elədi ki, 15 yaşımda qasırdıblar məni. Və ona əsasən yaşı artırıblar. Xeyr, 86-cı ildəndir. Xeyr, o qadının yaşı çoxdur. Yaşı çoxdur qadın. Qadın səndən yaşda böyüdü, amma yenə də olur. Baxan kimdə bilinir. Çox üzr istəyirəm. Yəni başa düşdüm, yaşın nə fərqi var ki? İndi dayanın. Əsas odur ki, onların bir-birinə qarşı hörməti, sevgisi, məhəbbəti var. Ay, yaşlı nə onu əsaslandırırsın? Ay bala. Əsas odur bir-birinə qarşı məhəbbəti var, sevgisi var. Ay dayanın da. Sevgi üçün yaşın nə fərqi var ki? Hiçbir fərqi yoxdur. İndi bir dəqiqə. Mənim bir sualım var. Bəli, buyurun. Kənan. Bəli. Bu düzdürmü ki, siz bilirsiniz ki, biz araşdırırıq hər şeyi. Bu 10 il ərzində dəfələrlə sənin üçün müxtəlif qapılara elçi gedirib. Bəli. Hətta bir dəfə bir qız sənin üçün razılıq verib, hə cavabı verib, bəli. Sənin bacın həmən qıza zəng vurub ki, mənim qardaşımın problemləri var, qardaşıma gəlsin, bədbəxt olacaqsan. Olub belə bir şey. Niyə?
Bak o bacına, bacına o sualı verdin ki, ay bacı. Sen ne danışırsan? Seni dünyaya getiren ata, ana, senin canından can parçası olan bacın. Senin xoşbəxtliyini istəmir. Yad adamlar səbəbdir. Torşaq, səbəb nədir? Səbəb nədir? Səbəb, səbəb. Siz inanmazsınız, Allahım inanır. Çünki bacının, bacının ilk gündən bu izdivaca narazılığı olub. Ona görə də istəmir xoşbəxt olsun. Onu izah etdirdilər, mənə dedilər. Bacı həzm eləyə bilmir, qəbul eləyə bilmir. Bir dəqiqə, bir dəqiqə. Qarşıq, bir-birini yaxın edir. Sən konkret, sən yalan danışın. Ay sizə qurbanım, qoy danışsın, baxaq görə yalan deyir, doğru deyir də. Qadın çox yaxşı qadın, onu da bədbaxt eləyəcək. Ürəyiniz ağrıyır, qoy danışsın, bəlkə doğrudan da xoşbəxt oldular. Kənan, Kənan, nə səbəb, bacı niyə görə qardaşın ailəsinin dağılmağını istəyir? Bu sualın cavabını mənə reklamlardan sonra deyəcəksiniz. Reklamlardan sonra. Qaldığımız yerdən davam edirik. Kənan, o sualıma mənim cavab ver. Bəli, buyurun. Niyə bacın sənə hədiyən xanıma zəng vuraraq dedi ki, qardaşıma yoxdur, qardaşın problemlidir. Niyə bir bacı qardaşının ailə qurmağının əleyhinədir? Belə deyim də, İlham müəllim, təşəkkür edirəm ilk növbədə. Onlar elə fikirləşir ki, mən dəliyəm, mən xəstəyəm. Yəni, hər bir xanıma, yəni gedəcək xanıma. Amma doğrudan da dəli deyirsən. Xeyr, mən dəli olsam, belə qısmasın, üzr istəyirəm. Dəli olmasam, olsaydım, mən mühafizədə işləməzdim, polisdə işləməzdim, bu bir hərbi xidmətə getməzdim, düzdürmü? Yəni, mən heç bir dəliliyim yoxdur. Mən nəyə əsasən bunu deyirəm? Qulaq az, həmdəm xəyalsan. Qulaq az. Həmdəm xəyal deyirəm, xanım. Bir dəqiqə, üzr istəyirəm. Nəyə əsasən, nəyi görüblər səndə ki, deyirlər ki, bu dəlidir? Səbəbi nədir? Adam yeri gələndə üzr istəyirəm. Öz uşağının, öz qardaşı, bacılar var ki, qardaşı bilirlər ki, doğrudan da dəlidir. Amma gedirlər, arvad alırlar onu. Bəlkə arvad bu dəlini düzəltdi, da arvad da yazıqda bədbəxt olur. Amma səndə elə bir şey olmuyor, olmuyor. Nəyə bunlar arxalanaraq, nəyə söykənərək, hansı dəlillərə əsasən deyir qardaşım dəlidir? Sadəcə uydurmadır. Uydurmadır. Bəli. Səbəb nədir? Yəni belə pismasın, mənim də qohumlarım da... Ay Kənan, səbəb nədir? Səbəb nədir? Niyə uydursunlar ki? Necə? Canından canından olan bir qardaşın yad qoyur. Niyə də, niyə? Çünki gözü götürmürlər. Eyvi, gözü götürmür. Gözü götürmürlər. Siz 15 yaşına qız almışsan, ayrı savaddı. Özündən 15 yaş böyük ayı almışsan. Siz ögəliyi yoxdur bacı ilə, aranıza ögəliyi yoxdur. Xeyr, doğmalıdır. Yəni, bir ananın bətrindən dünyaya gələn bacı öz qardaşına qarşı bu qədər mi agresiv ola bilər? Bu dəyə gülməyə tutur, deyir ki, gözü götürmür mənim bacı. Nəyini gözü götürməyəcək? Gedib 15 yaşında sütün qız almamısan. Ali savaddı, nə bilim, hansısa bir yaxşı yerdə işləyən qız almamısan. İki uşaqların, özündən 10 yaş böyük bir qadınla evləmsin. Sən hansı gülmə bacın sənin gözü götürməyəcək? O nə dəxli var ki, onda belə çıxır ki, boşanmış qadınları heç kim almamalıdır. Alsınlar, mən bir söz demirəm. Deyir ki, məni gözü götürmür. Niyə gözü götürməsin? İndi Fatma xanım, siz deyirsiniz ki, niyə görə özündən yaşda böyük sevə bilməzsin? Yaşı nə fərqi var ki, bayaq da qeyd elədim. Yox, nə fərqi var? İndi belə sevə bilmir ki. Mən bu günləri sizi sevə bilmərəm ki. Yox, sevə bilmirəm ki. Yaşın bir fərqi yoxdur ailə quranda. Deyir ki, yaşı fərqi var. Deyirəm ki, bu günləri mən sizi sevə bilmərəm. Yoxdur, mən demirəm ki, yaşın fərqi yoxdur. Qadın alıbsa, amma yaxşı eləyib. Yoxdur. Ona görə burdan durdu, gəldi, oturdu orada. Etiraf elə, amma ağlama. İstifadə elədim Mahmuddan, etiraf elədim. Deməli, biz Allah qoysa, inşallah belə olacaq ki, elə biz ekspertlərimiz də burada nəsə bir şey eləyəcək. Gəlin, belə eləyək. Peyman yaşlı oğlum var. Kənan. Bu təbii ki, bu zarafatdır, stresimizi atmaq üçün. Yox, mən Kənan o sözünə səhv keçirdirəm ki, deyir, bacım gözü götürmədi. Nəyə gözü götürmədi? Onu bir Allahı bilir, bilir. Gəlin, bax, sizə bir söz deyim. Kənan, ay Kənan, bax. İlham əlim, burada belə bir məqam var. Ümumiyyətlə, bizim mentalitetdə belə bir duyum var ki, belə bir fikir var ki, o da yanlış fikirdir. Mən onu heç qəbul edəmirəm. Misal üçün, qadın əgər
boşanıbsa uşaqla, ona heç kim oğlan ala bilməz hansısa bir oğlan. Yox, niyə bu da boşanıb da? Yəni bu da bir absurd bir fikirdir. Niyə görə? Bu günləri iki uşaqlı qadın var ki, subay oğlana görə xoşbəxt olur. Hər ailənin, Nəzahət xanım, hər ailənin özünü... Kim? Qardaşım ikinci dəfəlidir. Onun da birinci yoldaşım boşaltdırdın, ikinci. Elə ailələr var ki, qəbul eləmir. Bir dənə sözlərin üzülsün. Kimi açır da, kartdan... Bu yaşayır da. Oğlunuza iki uşaqlı qadın alarsın. Nəzahət xanım. Əgər mən bir dəqiqə, çox özür dilerim, sualınıza cavab edin. Əgər mən bilsəm ki, həmin o boşanmış iki uşaqlı, yox, belə beş uşaqlı qadın mənim oğlumu xoşbəxt edəcəksə, alaram. Bildim, sakin, sakin. Xaric edəm, sakin. Bir dəqiqə. Bir faktın üstünü açır, buyur. Qardaşım. Böyük qardaşım ikinci dəfədə qurdu. Qız uşağını aldı. Yəni qızı öz qızı oğlu olan. Yəni birinci... Necə yəni öz qızı? Yəni öz qızı var da. Dünyada ofisi yolu. Yəni özünün öz uşağı oldu. Bəli, qız uşağı oldu bu halda. Arvadın boşanmış da aldı ikinci dəfə. Yox, qız uşağı aldı da yəni. Öz qızı. Yəni birinci yoldaşının qızı var, belə deyim də, boşanıb. Öz qızınla evləndi. Adi anında bir də gedir. Qız uşağı ilə evləndi. Yəni deyirəm, toy elədilər özünə. Öz subay xanımla, yəni demək istəyir ki, ərə getməmiş. Subay bir xanımla nikah bağladı. Hə, buyurun. Düzdür, xanımın iki nikahı olub. O necə anadır ki, birinci qardaşımın yoldaşı niyə boşaltdırdı, nə səbəbə? Nə səbəbə? Onu da anan, onu da sən cavab ver, biz nə bilək, sən deyək görək, nə səbəbə? Çünki, belə deyim də, atdılar ki, güvə telefonda, nə bilim, danışıqlar var. Telefonda güvə kimsə, hə, bu şey artıq... Sən anam, üç qanına çıxartdığı iki övladına qənim kəsilib. Bu nə fikirlərdə səsləndirirsən, ay canan? Sən sizə bir söz deyib. Yəni, bu övladları bədbəxt eləməyə qərar verib sən ana. Bu ağır ittihamlardır, canan. Səni bədbəxt elədi, sənin qardaşını bədbəxt elədi. Yəni, bunun nə maddi marağı var? Yalan danışma, xanım. Biz görmüşük ki, ana övladlarını xoşbəxtliyin istəyər. Onları deyil də. Ana övladını xoşbəxtliyin istəyər. İki övladına da iki arvad alar. Harada görsənib bu. İki arvad olmaz hər dəfə. Sən o yarbı müdafiə eləmək üçün... Mənə qalan anahtar olmur, ailə olur. Bu gün anahtar var, sabahın anahtar yoxdur. Səni də dünyaya bəxş eləyən ana var axı. Bir dəqiqə dayan. Necə anahtar ana yoxdur sabah? Düz iləmdə yaxşılaşırlar. Bir gün var, anam şəkər xəstəsi. Bu sənin kimi? Niyə tüf edin sən ki? Mən ilə nə özümə ki? Bu çox maraqlıdır. Ay kəna, o nə yanaşmadı? O nə fikirlərdir? Yox, mənə dəhsə olsun. Mən analar tanıyıram ki, üç övladı ilə həyat yoldaşı vəfat edib, üç övladı saçı süpürcə elib böyüdüm. Sağ yəsin. Bu övladı sonra da deyəcəklər ki, Fatima xanım gələ şikayətçinin üstünə gedir. Fatima xanım neynəsin? Deyər, atanım sabah öləcək, mənə qalan arvadır. Neynirəm belə övladı mən? Neynirəm? Səni kimi övladı? Elə olmazca bir qaradaş yaxşıdır. Ay, balam, o demədi. O demədi ki, atam ana miraq olsun bu gözü. Elə dedi. Təzlərindən baxın, zaps gedir burada. Adam dedi ki, mənim atam anam qocalır, neydirəm onları sabah ölüm gedəndən sonra? Səni kimi övlad heç lazım da deyil. Yəni demək istəyir ki... Səni kimi övlad heç kəsə lazım. Allah, heç düşmanımın başı. Buyurun, Nəzahət xanım, tərəf saxladığımız kənar. Mən o tərəfdən, o tərəfin saxlayıb bilmərəm, heç vaxtdır. Sizə bir söz deyim, burada anlaşılmamazlıq baş verir. Mən sizə bir söz deyim, o sadəcə, siz bilin də, bu adamın, ali savadın var bala səni. Xeyr, orta. Aysa, orta təhsilli bir adamdır. Onun danışığı düzgün, bayaqlarda biz elə başa düşdük ki, o birinci arvadından bizim uşaq alıb. O siz gördünüz ki, o cümlələri düzgün qura bilmir. Cümləni çox aydın şəkildə qurdu, elə demədin sən? Yox, yox. Atam anam qocalı böləcək, dedi, mənə qalan arvadın. O demək istədi ki, vaxt gələcək, zaman gələcək, hamının atası, anası yanında qalmır. 100 dənə qadın qurban olsun mənim anamın bir telinə. Səni kimi övladların yüzü qurban olsun, bildin? Siz yanlış çıxın, sanın ol Allaha. Ona görə deyilə səni alan yoxdur. Sən elə bir... Nədən var, nə alan? Mən sadəcə öz fikrimi bildirim, bir daha məlum. Qulaq asır, Kənan, sən indi bura niyə gəlmirsən, bala? Mənə elə gəlir ki, sən mən dediyim kimi demək istəyir. Gəlib ki, ailəsi dağılmasın. İkinci ailəsində valideynləri dağıdır. Bacısı dağıdır, anası dağıdır. İkinci ailəsində. Ay, oğul, sən indi ananı neynəmək istəyir? Sizə bir söz deyim. Bu adam bizə müraciət edib ki,
Bunun atası, anası, bacısı, həyat yoldaşını döyürlər, iki uşağı döyürlər. Biz şiddətə qarşıyıq. Biz körpələrin zorakılığına qarşıyıq, şiddətə qarşıyıq, ümumiyyətlə yoxdur. Amma Kənanın ailəsi onun həyatda yoldaşına ayrılmağını istəyir. Onlar uşaqları döyəndə, hal-hazırda, yaxşıya doğru da sponsor vaxtıdır. Sponsor vaxtından sonra yenə də qayıdacaq. Bir də görə Ərim Rəliyev verilişimizə az qalıb. Gələcək, gəlməyəcək, burada olun. Əzizlərim, bir dəqiqə, üzr istəyirəm, bircə dəqiqə. Nə deyirsiniz? Hə, deyir ki, Əlimir Əliyevin qızı Samirə xanım Tahirə xanımla əlaqə yaradıb, telefon əlaqəsi. Və onu da deyim ki, Əlimir Əliyevin qızı Tahirə xanımla qızı... Tahirə xanımla Əlimir Əliyevin qızı əvvəldən münsiyyətləri var, dostluqları var, əlaqələri var. Ona görə də indi zəng vurub Tahirə xanıma bildirib ki, bu yaxın günlərdə Əlimir Əliyev, Tahirə xanımla görüşəcəklər, onlar öz aralarında söhbətlərini edəcəklər və o söhbətin nəticəsi buradan, media buradan elan olunacaq, açıqlamalar olacaq. Siz inanın ki, burada çox əsəbləşmişəm, üstümə gələn şikayətçi də olub və yaxud mən üzərinə getmişəm. Başqa bir qonşu kanallarda da bu hadisə baş verib. Yəni, uşaq bir də valideyn, mənim ən yaralı yerimdir. Bu dəqiqə inanın ki, o hövlanır, ey insandır, içindən belə bir istilik qalxın. Mən bu dəqiqə o vəziyyətdəyəm. Mənim evdə 72 yaşında anam var. Mən gəlirəmsə, onun səhəri yeməyini pişirirəm, meyvəsinə kimi doğrayıb qoyuram. Mənim övladım, mənim üç nəvəm var, iki övladım var bilirsiniz, üç nəvəm var. Allah saxlasın. Hər kəsi, bütün cəmiyyəti qurban verərəm o anamın nəfəsinə. Belə bir övladları minni qurban verərəm. Utanmır, ayıb deyil. Bu yekəliyində oğlan gəlib, burada dayan, mən danışıram hələ, sonra davam eləyərsən. Sən artıq mənim yanımda danışmaq haqqın yoxdur. Niyə haqqım yoxdur ki, yaxşı ki, haqqım var. Siz danışa bilməsin, mən sizə söz verirəm ki, danışasın. Sən kimsən ki, mənə söz verirəm? Mən kiməm? Mən öz fikrimi İlham Əlimə bildirəm, sən yox. Sən heç kimsən. Bugün anasını arvada görə ölsün deyən oğul heç kimdir. Niyə görə ana övladını dağıda bilir, ailəsini? Gördünüz mü? Siz onun zəhvini düzəltmək istəyirsiniz, o isə. Başının dilini məhsəl anamı tutsunlar, onu isə. Bilərəm, tutsunlar. Sən heç kimsən, heç kim. Ananı, atanı, nə bilim, yaxınlarını bir qadının ayağının altına atan heç kimsən. Heç bir, nə bilim, ən ağır söz nədir bilmirəm, onu sənə övbalamaq istəyirəm. Gəlin, gəlin, belə deyək, Fatma xanım, bircə dəqiqə. Başa işte, indi bildin ki, sən heç kimsən. Fatma xanım, bircə dəqiqə. Necə analar oturub, qurban olasan anaların, kəsin cıdırnağına qurban olasan sən. Gəlin, gəlin, bir dək söyləyəm, anaların hər birinin qadasını alım. Çünki analar mənə üçün müqəddəsdir. Amma gəlin, belə eləyək də, bir dənə. Görək, o ana, o bacı bunda ürəyində nə fikir yaradı, baxın, nədir? Mən bunu araşdırmaq istəyirəm. Bacın yerinə olsa, mən bunu evlatlıqdan silərəm. Geçsin, gələk istəyirəm. Mən sadəcə onu fikirləşməsin, görək nədir bu? Elə analar var ki, kişiyə görə balalarını da atın. Yəni, bu, bütün analara şamil eləmək olmaz. Bəli, asın, bəli, elə analar var ki, bugünkü günü cəmiyyətdə siz özünüzə görürsün. Bir kişiyə qurban verir balaları. Yaxşı, sən Allah. Bugün sənin anan kişiyə görə atıb sizi. Bəs biz ona aydınlıq gətirmək istəyirik. Ananın nədir problemi? Tərbiyəsiz qadın da. Bəs məsələ... Ha? Neyini bizə ananın? Bəs bizə də maraqlıdır. Bəs bizə də maraqlıdır ki, niyə görə ana öz bətrindən əmələ gətirdiyi dünyaya bəxş elədi? İki övladını... Xoşbəxtliyi qurban verir. Əziz ekspertlər, ay balam, ay balam, hamınız sual verirsiniz. Gəlin sualınızın cavabını alın da. Xayiş edirəm, niyə oğlum? Kənan, bir cavab olmalıdır. Bir dəqiqə, ay balam, bir dayanın da. Bir buyur, buyur. Kənan, Kənan, o cümləni niyə səsləndirdin? Nədir onun o cümləni səni səslə? O içindəki o kin, içindəki o aqresiya, içindəki belə, necə deyim, nədir? İşləmir, dəyiş mikrofonu. Verin. O qədər... Buyur. Dövrağımın altında az deyil. Sənin kimi insanların fikri çox adama maraqsızdır. Bir dəqiqə. 10 ildir deyirsən ki, anam məni...
Hə. Yəni ki evləndirmirdi. Evləndirmirdi. Bəli. Ay qardaş, demə ay qardaş, sənə qurban olum. Bəli. Sənin başına deyir. Anın elçi gedib də səhətə qız verməyiblər. Gedib sonra necədən pəl vurdular. Verməyiblər. Bəlkə səbəb səndə olur. Demək ki deyirlər ki dələdir, çatmır, xəstədir. Mənim dələliyimi harda görürlər? Xəstəsən də sən. Xəstə mən niyə deyirəm ki xanım, xanım siz danışqınıza fikir verin. Sən normal adam deyilsən. Sakit. Anın adı nədir? Ananızın adı nədir bala? Anamın adı Füsalə. Füsalə. Bəli. Mən Füsalə müəlliməyə səslənmək istəyirəm. Hayf o qadımdan ki səni kim oldu? 48 ilin müəlliməsi. Füsalə müəllimə. Çox xahiş edirəm. Şamaxıda yaşayır da. Şamaxın arasında. Şamaxının özündə. Füsalə xanım, qadoy alaram. Azaru içərəm. Sən çıxıb babanın cəddi. Bizə cavab ver. Görək bu oğlun problemi nədir? Qadoy alaram. Bizə cavab ver ginən. Hə. Mən inanıram ki, Müsailə xanım bir müəllimə kimi, bir ana kimi bizə cavab verəcək. Çünki çox iddialar var o ailə haqqı. Müsailə xanım, siz cavab verməsiniz, bu olaylar çox böyüyəcək. Artıq Şamaxıya gəlməsi. Sevinç xanıma da səslənirəm burada, Kənanın həyat yoldaşına. Xanım, həftənin bazar ertəsi sizi mənim studiyada gözləyirəm. Gəlin bu suallara cavab verin. Yaxşı deyirlər, Kənan belədir. Sizi mən gördüm və bu xanımların da sizə qarşı simpatiyası çox yaxşı oldu. Sənin də haqqın var xoşbəxt olmağa. Bəxtəvər olmağa. Bir dənə bir şey irad tuta bilərəm ki, qoy gəlsin. O 48 il necə müəlliməsin ki, böyütdüyü belə bir tərbiyəsi uşaq var. Bir açıqlama verməliyəm. Nəsibə xanım var burada. Güllərdir bizim studiyamızdadır. Oğlunun həyatı ilə bağlı bizə müraciət edir, dinləmişik oğluna. Nəsibə xanım, sizə bir dənə məlumat vermək istəyirəm. Araşdırmalarımız nəticəsində məlum olub ki, oğlunuzun sizdən də, hər kəsdən də gizlədiyi böyük bir sirri var. Siz də onu bilmirsiniz, bu məsələni. İnşallah bu məsələ ilə bağlı bazar ertəsi sizə məlumat verəcək və danışacaq bunu. Və sizinlə davam edəcək. İndi isə, əziz tamaşaçılarımız, mən sabah, çox təəssüf ki, vaxtımız qısadır, sabah Sabirabad'a gəlirəm. Günel xanım, Vasif, sizə gəlirəm. İkinci dəfədir ki, mən Sabirabad'a gəlirəm. İnanıram, Sveta xanım, anamın ağ bir çəklə danışmağa gəlirəm. Əlinizdən öpürəm bir ana kimi, gəlirəm sizin yanınıza. Və həftənin birinci günü eyni saatda, saat 12:00-da Space kanalına baxın. Möhtəşəm açıqlamalar yalnız Space kanalında Yaxşıya Doğru proqramında. Məndən sonra isə xəbərlərə baxa biləcəksiniz. Yaxşı, düzgün, qərəzsiz xəbərlər yalnız Space xəbərlərdə. Sağ olun, sağlıqla qalın, Allaha əmanət olun, Allah bütün Azərbaycanı qorusun. Sağ olun.